Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərim. Bugün sizə yenə əlim yandı da satış təqdim edəcəm. Evin qiymətini eşidəndə həqiqətən həmişəki kimi siz inanmayacaqsınız. Deməli, ev Pirşah qəsəbəsində yerləşir. 10 saylı internatın yaxınlığındadır. 179 saylı və 173 saylı marşrut xəttləri evin yaxınlığından keçir. Ev 2.10'da, 3 sotdadır. Yerdən 4 daş kürsüdə tikilib. 3 otaqlı həyət evidir. Evin hamam və tualeti ayrı-ayrılıqda yerləşir. Onu da sizə təqdim edim. Bu evin sanitar qovşağıdır. Qazı, suyu, ışığı, evin bütün kommunalları var. Bu da evin hamamıdır. İndi isə gedək, evin içərisini sizə təqdim edəcəm. Və evin qiyməti cəmi 38 min manatdır. Real alıcı olsa qiymətdə çox cüzi indirim olacaq. Ev çox təcili satıldığına görə dəyərindən aşağı qiymətə deyilir. Bu qonaq otağıdır. Ev dört tərəfdən də cüddaşla tikilib. Baxın, buradan gördüyünüz kimi evin padvanına girişi var. İstilik sistemi kombidir. Burada bizim mətbəximiz yerləşir. Mətbəx mebeli də satış zamanı evin içərisində qalacaq. Pəncərənin önündən özünüz də fikir verirsiniz. Ev dört tərəfdən də cüddaşdır. Pəncərələsinin raşutkasına qədər qoyulub. Evdə sadəcə yüngül təmin işləri qalıb. Bu isə bizim yataq otağımızdır. Evin ümumi sahəsi 110 kvadrat metrdir. Evdə əvvəllər yaşayış olub, indi yaşayış yoxdur. Ev sahibi özü şəhərdə yaşayır. Bu da növbəti yataq otağımız. Gördüyünüz kimi 3 otaqdan ibarətdir. Əlavə məlumat üçün aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Videonun sonunda gizlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.